Onlar düzülür. Ezami salayır. Karşısında tutublar onu. Salıblar onu. Namus məhbusu. Ona incidirlər, əzab verirlər. Niyamettin Əhmədov var, cəhbəçi. Dünən onu 15 il iş kəsibli. Nəyə görə? Nə var əli kəlmi yanlı? Mən nəyə kəlmi yanlı? Gəl mənə də tut. Biz hanız əli kəlmi yanlıyıq sona qədər. Yəni belə olmaz ya. Bu zülümlər bitməlidir. Buradan özünü tuturam. İlham Əliyev. Bəs də cəmatı zülüm elədin. Cəmatı yaşamaq istəyir. Bəs də. Biz yaşamırıq. Can verir ya. Can verir ya. Ne diyeyim yani? Bu çok haksızdır. Sevgi yok. İndi adamlar yoktur. Bir yerinde görürsünüz. Hatta bunun sebebi nedir sizce? Bu cemaati korkudurlar. Kalit her yere gidiyor. Cemaati korkudur. Cemaat korkudan gelmiyor. Ben baktım akşamda hamısı ki çoku da bilmiyor. Yani məlumatsızlar həm də ondan başqa da qorxudublar cəmatı. Səsin çıxarıb basırlar içəri. Səsin çıxarıb basır içəri kim gələcək? Çünki millət artıq çox qorxaq olub. Haqqını deməyə qorxurlar. O buna görə yəni. Amma halbuki bu susduqca, millət susduqca çox pis günə qalır. Gün gündən vəziyyət çox pisləşir. Gündə bunlar qiymət qaldırır, xalqı saymır. Xalq bir dəfəlik oyanmalıdır ki, mən də varam yəni. Xalq oyanmalıdır, amma oyanmır. Xalqın elə bir dimidoru vurublar bu millətə. Millət yatıb, durmurlar. Ya vaksindən sonra biraz da yatdılar. Belə şey olmaz ki yani. Ben ne bileyim, ben danışıram. Yani akal cəhbəsini təkliblər, üstlərinə düşürlər, onu tuturlar, bunu tuturlar. Halbuki onlar siyasi məhbuslardır. Hamı bilir ki, o siyasi məhbusdur. Sən niyə tutursan, cavan-cavan uşaqları atmışsan hamısını içəri, jurnalisti bir yana tutursan, o illəri bir yana, Agil Ümmət o, hamısını tutursan yani. Neyi istəyirsən bu cəmatdan, bəs edə daha. Bunun da axırı olmalı ya yok. Bu xalqa üzünü tuturam ki, yani haqqımızı deyil. Kaçıp gizlenmeyin heç o. Haqqımızı danışın. Belə gedə bilməz. Yani bu herkes danışmalıdır. Haqq bir olmalı. Yatmış halk oyanmalıdır. Nəhayət ki. Buradan deyirəm Əli Kərimi. Mən də Əli Kərimin yanındayım. Mən də Niyamətliyəm. Mən də Əzamiyəm. Yani onları tutmaqla heç nə elde edemeyiz. Niyamətlilər çoxdur. Məni də tut. Mən də Əli Kərimin yanındayım sona qədər. Tuta bilirsən tut. Hamımızı tut. Bir dəfəli canın dincəlsin. Ya da atom bombasını at. Dırdır cemaati bir dəfəli. Tuta tuta ne elde edeceksin? Heç bir şey. Heç ne elde olunmayacak yani. Bu kadar. Alkışlar, alkışlar gelsin. Allah sizden razı olsun. Hanımım. Danışanlar var. Demek... Bəli, buyurun, buyurun. Yok, ben yok. Ben kriminal adamım. Ay, kim danışmak istiyor? Korkusuz. Danışın da. Ne iş danışmışsın? Korkusuz. Neden korkusun? Ha, belə olar. Hamısı gəlir. Benzin qalxıb taksir eləyirsiz. Benzin qalxıb danışmırsın. Nə deyirsiz o barədə? Danışın. Gedib vurmayın da benzin. Niyə vurursun? Ölümdən qorxusun o zambur. Qorxmayın ölümdən. Ölüm onsuz da haqlayıb hamımızı. Bəli, bəli. Allahın belası gəlicək. Fransa'dan benzin dalgan kimi hamısı maşınların koydular çıkıp gittiler. Niye böyle lazımdır? Hiç şey lazımdır. Ben ölmeye ki hep damlan atacağım. Yaşamın biz artık sürünür ye. Sürünmür ye can verir ye. Yaşamak sürünmek de demek olur. Hepsine yaşamaktan ben düşmüşüm. Yaşamak istemiyorum. Ve salam kurtardı gitti. Neyini söyleyeyim? Ben yaşamak istemiyorum. Ben ölmek istiyorum. Ben öldürün. İğne vurun öldürün beni. Sizin hansı iğneden vurursun mənə? Etirazınız nəyədir? Etirazım bu dövlətdəndir, narazılığım var. Konkret olaraq? Konkret qiymətləri salın aşağı. Düşənə girsin, cəmaat evdə gedirəm mənə pul istəyirlər. Yoxumdur mənə pulum. Mənim qalmağı çarto pulum yoxdur. Aylıq gəlim, aylıq gəlim də yoxdur mənim. Heç nə yaşaya bilmirəm mən. Vətəndaş etiraz edir, yaşaya bilmirəm. Səbəs onda intihar edəcəm deyir. Və... Bu da ölkədə nə qədər vəziyyətin acınacaqlı oldu. Öldürün, cəmə öldürün, gedin. Hareket etsin. Ad soyadınız nədir? O özü könüllü olaraq reallığı bildiyinə görə ki, onsa da onu polis aparacaq. Və könüllü olaraq postpatrul maşınına əyləşdi və dedi ki, məni aparım və o artıq yaşamaq istəmirəm deyir. Ölkədə bu qədər qiymət artımına qarşı öz etirazını bildirir. Vəziyyət vətəndaş özü
danışığını canlı yayında izlədiniz. Paylaşın böyük qruplarda daha çox insanlar izləsin. Ne yapıyorsun? Ne yapıyorsun? Könüllü eləşdi, ha? Könüllü eləşdi. Gönüllü olaraq vətəndaş reallığı bildiyi halda özü çıxış etdi, sosial problemləri dilə gətirdi və könüllü olaraq post patrol maşınına əyləşdi. Hal-hazırda ərazidən uzaqlaşdırılıqdır. Bəli, 20 yanvar metro stansiyasının ətrafında çox insanlar var. Amma bir daha deyirəm, ərazidə o qədər polis var ki, insanlar tək-tək ərazidən uzaqlaşdırılır deyə bir çox hallardan biz mitingə gələnləri belə ayırd edə bilmirik. Amma gələnlər demək olar ki, var. Canlı yayında, Hürriyyət TV. Danışmaq istəyirsiniz? Danışırsınız? Problemlərlə. Ölkədə olan problemlərlə bağlı. Bugün xaricdə yaşayan blogerlərimiz miting çağırış ediblər. Buyurun. Mən mitinginə razılaşmıram, dövlət başçımızla. Gözəl insandır, amma hər şey qaydasındadır. Bu baxan... Çörəyin qiyməti qalxır, benzinin qiyməti qalxır. Niyyət daşdırırsınız? Hə. Bəs bu nəsə qalxır? Qaydasında olan nədir, əzizim? Hər şey qaydasındadır. Bu ölkədə heç nə qaydasında deyil. Yalandan danışmayıb, günahda Allah adam başına taşsa. Artdım açsan polis tırapar. Bu kişi nə deyirsə girəndir, yalandan deyil. Bax, bir vətəndaş ölkədə hər şeyin yaxşı olduğunu dediyi halda digər vətəndaşlar ona qarşı tutaraq digər vətəndaşlar ona ala biləcəksiniz. Benzin nə qədər qalxsa? Tapa biləcəksiniz. Nə qədər qalxır sənin maaşın? Sən ümumiyyətlə maaş alırsan? Bax belə. Siz də Azərbaycanlı deyilsiniz, Türk deyilsiniz, nə millətsiniz? Niyə tutursunuz cəmaatı? Qoy danışın da düzün deyir də. Yaşamaq olmur cəmaatı pis günə qoyublar. Niyə qoymursunuz danışa? Tez basırsınız maşınlara. Biz cəhənnəməyə qaziləri tutulları bunlar. Bunlar nə millətdir, mən bilmirəm. Nə istəyirsiniz xalqdan? Əl çəkin də cəmaatdan da. Bugün bura gəlmə məqsədiniz nə idi? Yəni, bağlaşmadır, yaşamaq olmur. Bu soyadınız? Sənin soyadınız. Arazidə Sevil Muradovanı polislər ərazidə uzaqlaşdırır. Nə bilim gəzməyə. Hal-hazırda xan səhvəsini görür. Sevil Muradovanı polisə götürdü. Sevil xanım. Yan orda. Biz de mani olmuyoruz, siz de mani olmuyoruz. Lətbəti mani olma haqqınız yoktur. Siz mani olmuyoruz, biz mani olmuyoruz. Ama çok şey yapmazlar. Ay, şey yapmazlar.
Bu vaksinlə əlaqəli deyəcəm. Buyur, buyur, əlaq. Bir aydır. Bir aydır həkimlər məni müayinə edib, bir ay bundan qabaq. Biz bildikdə bildik. Adınız soyadınız necə oldu bəy? Adınız soyadınız necə oldu bəy? Adınız soyadınız necə oldu bəy? Sən sevgi xanımını tanıyırsın bir. Bir dəfə xanım götürürsün. Bağlı danışan hər bir vətəndaş polis tərəfindən saxlandı və əraziyən uzaqlaşdırıldı. Yayımı böyük qruplarda paylaşın. Bir daha qeyd edirəm ki, Avropada yaşayan mühacirətdə olan video bloqerlərimiz miting təyin etmişdi bugünlə bağlı 20 yanvar metro stansiyasının ətrafına. Göründüyü kimi də gələnlər var. Lakin Azərbaycanda söz azadlığı olmadığına görə və insanların sözü və səsi bax bu cür boğulur. Polislər var. Çünki hər bir şeyin yanında olur. Mənim maşınım.
bir daha qeyd edirəm, xaricdə yaşayan mühacirətdə olan video bloggerlərimiz bugünlə bağlı 20 yanvar metro stansiyasının ətrafına miting çağırışı etmişdilər. Ölkədə olan sosial problemlərlə bağlı və o problemlərin içində demək olar ki, bir çox problemlər öz əksini tapır. Ancaq ən böyük problem bu ölkədə azad sözün boğulması və azad sözün olmaması və buna birbaşa olaraq polis nəzarət edir. Yəni insanların səsini, sözünü polis necə? Necə? Siz nə sual verdiniz? Eşitmədim. Çəkilişlər nəyə görə? Mitinglər bu gün təyin olunub. Qiymət artımına görə, sosial problemlərə görə vətəndaşlar çıxıb etiraz edirlər. Harada vətəndaşlar? Yəni etiraz edənlərin bir qismi saxlanılıb, bir qismi gəlib. Saxlanılan da parkda da gəlir. Bugünkü etiraz aksiyasından xəbəriniz var idi mi? Sosial şəbəkələrdə görürsünüz. Qiymət artımlarına münasibətiniz nədir? Yaxşı. Bir yaxşı bahalaşma olsun. Olsun. Ağ qaldırıblar. Ölkədəki vəziyyətə görə nə deyə bilərsiniz? Bağlaşmaya görə. Gənclər çəkilişlərin nə üçün olduğunu soruşdu. Mitingin təyin olunduğunu və bahalaşma ilə birbaşa bağlı olduğunu. Bax belə. Hoş gördünüz. Bir daha qeyd edirəm ki, ən böyük faciə isə insanların sözünün oğurlanması, kəsilməsi, susturulması, insanların səsinin boğulmasıdır. Bax, bunu da polis gücünə edirlər. Və əmin olun ki, burada polis olmasaydı və ərazinin polis, bax, bu cürə hər adım başı polis nəzarət olmasaydı, demək olar ki, bir çox insanlar bax, meydana çıxıb bu bahalaşmaya, təhsilin məhv olmasına, səhiyyənin məhv olmasına öz etirazını edərdi. Ona görə də bilmirlər ki, polis imkan vermir. Daha sonra bu polislər vətəndaşları çağırır bölmələrə. Biz bunu Sovetski sakinlərində gördük. Onlara şiddət göstərir, qorxu gəlir. Bax belə. Çağırışın kim etməsində asılı olmayaraq, yəni mühacirətdə olmasın, Bakıda olsun, fərq etməsin. Ən böyük, yəni deyirəm, bəla, ən böyük problem insanların səsinin və sözünün oğurlanmasıdır. Bunu da çox gözəl bacarırlar. İnsanların səsini, sözünü oğurlanırlar. Seçkilərdə səslər oğurlanır. Hər hansı bir siyasi proses baş verdikdə, və yaxud qeyri-siyasi proses baş verir də, insanlar öz sözünü demək istədikdə səsləri boğulur. Onların danışmaq hüququ əllərindən alınıbdır və ölkəni polis idarə edir. Burada demokratiyadan və ya hər hansı bir azadlıqdan söhbət gedə bilərmi? Təbii ki, gedə bilməz. Yayımı böyük qruplarda paylaşın ki, daha çox insanlar izləsin, daha çox insanlar görsün. Geçin, özüm müsahibə versin. Özüm də bəli, şərh edirəm, bağlaşma ilə bağlı münasibətimi bildirəm. Yoldaşın nə tərk çıxdı? Yox, yoldaşım müalicə alır. Allah kömək. Sağ olun, Allah razı olsun. Nə köməkliyin olsa, lazım olsa deyil. Sağ olun, Allah köməkliyiz. Allah köməkliyiz olsun, Allah razı olsun. Burada şey götürmüşəm, ev götürmüşəm, ikinci müsəlindir. Onu təmirliyəm. Allah köməkliyiz. Bu boyda danışırsınız, deyirsiniz. Nəsə bir kömək edirlər mi sizə də vətəndaşla çıxış edir? İnsanların prejdətə görə deyirsiniz. İnsanların daha çox mitingdə iştirak eləməsi üçün nə etmək lazımdır? Necə düşünürsünüz bir vətəndaş olaraq? Bir araya gəlmək lazımdır. Həm fikir olmaq lazımdır. Aha. Və nəyə görə yəni bir araya gəlmək olmur hələ də? Yəni bilirsiniz ki, sosial problem ən qədərdir, bahalaşma. Amma nə üçün bir araya gəlmək olmur hələ də? İnsanlar yəqin ki,
maddi rifahlar yaptık. Ona göre. Hele ki var, yemeğleri var. Aha, aydındır. Sağ ol. Sağ olun, Allah köməyiniz olsun, sağ olun. Bəli. Yaxşı, Allah köməyiniz olsun, yaxşı. Kimən var, kimən var. Yeni qəsədən düşmü gəl. Bax belə dəyərli izləyicilər. Bax belə dəyərli izləyicilər. Gəlmək imkanı olanlar, gəlmək istəyənlər, polisdən qorxanlar, bir çox səbəblər var toplaşa bilməməyin. Amma gələnlər də oldu. Sadəcə bir araya toplaşa bilməmələrinin səbəbi isə bir daha qeyd edirəm polis. Bilmirəm onlara sonda nə deyək, amma sonda qoyun xalq desin. Xalqın səsini və sözünü boğana nə demək lazımdır? Ümid edirik ki, bir gün xalq meydanda sözünü deyəcəkdir. Çünki həqiqətən də ölkəndə təhsil çox bərbat bir səviyyədədir. Sentyabrın 22-sində birinci siniflər məktəbə başladığı zaman mənim kiçik övladım məktəbə getdiyi zaman müəllimə problemi yaşadıq. Məktəbə başlamışıq, müəllimə yoxdur. Ancaq çalışdıqları, vuruşduqları təhsili məhv eləməkdir. Bu da çox gözəl alınır. Keçən il ümumiyyətlə təhsil olmadı. Bu il müəllimə yoxdur. Nazirliyə zəng vurub deyirəm, deyir, get nə istəyirsən elə. Yəni bu cür vətəndaşa münasibə, təhsili məhv etmək, səhiyyəni məhv etmək, bunun bir adı var, o da millətin və xalqın düşmənidir bunlar. Başqa bir adı yoxdur və mən başqa bir ad tapa bilmirəm buna. Bir daha qeyd edirəm ki, 20 yanvar metro stansiyanın ətrafında miting təyin edilmişdi. Gələnlər var idi, polis tərəfindən saxlanılar oldu. Bu qədər.